Sənin üzündə ləkə var. Sən də onu gizlədirsən. Çünki özünə kompleks eləyirsən, utanırsan, daha gizlətməyəsən. Utanmayasan, kompleks eləməyəsən. Çünki ləkələrə son qoymağın yolunu göstərəcəm. Bilirəm, çox vasitələrdən istifadə eləmisən, amma ləkələrə son qoyanmamısan. Amma indi mənim sənə göstərdiyim sadə üsulla bütün növ ləkələrə, bütün nahiyədə olan ləkələrə son qoyasan. Amma əvvəlcə ekrandakı ürəyi qızar. Deməli, Soskin ağardıcı serumu gündə 2 dəfə çəkirsən ləkə olan nahiyəyə. Günəşdən düşən ağ ləkədir, boz ləkədir, qəhvəyi ləkədir, melazma ləkəsidir. Bütün növ ləkələri aradan qaldırır. Dəridə rəng bərabərsizliyi normallaşdırır. Dərini eyni tonda, yəni dərini eyni ton rəng verir. Gözlə görüləcək qədər elə ilk istifadədən nəticəni görürsünüz ki, AÜJ ləkələr yavaş-yavaş azalır. Dərini parlaqlaşdırır. Soskin ağardıcı serumu videonun altında qeyd elədiyim nömrə ilə əlaqə saxlayıb metrolara, qapınıza qədər gətirə bilərsiniz. Və ən əsası, Soskin bütün məhsullarına 20%-dən 80%-ə qədər endirim tətbiq edib. Mütləq yararlanmağa çalışın. Bu cür faydalı videoların davamı üçün profilin üzərindəki plus işarəsinə toxunun ki, sağlamlığınızın qeydinə qalın. Əzizlərsiniz, bal oğlanla hər zaman sağlam qalasınız.